bilər. Həmin Murad Beyli cinaha da çəkilə bilər. Elşən Abdullayev rəqiblərindən yaxşı sevilir. Elşən Abdullayev hesab açır. Elşən Abdullayev hesab açır. Xəzər Lənkəranla qarşılaşmada səfər oyununda Neftçi istədiyi qolu 60-cı dəqiqədə vurmağı bacarır. Elşən Abdullayev fərqlənən, ən çox seçilən məsələ Elşəndir. Elşən 1, 2, 3 futbolçunu geridə qoydu və Orxan Sadıqlı ilə üzbəyüz qaldı və istədiyi qolu vurmağı bacardı. Elşən Abdullayev çox yaxşı sıyrıldı rəqiblərindən. Gəlin qolun təkrarını bir daha izləyək. Bu qolu təkrar-təkrar izləməyə dəyər.